Axşamınız xeyir, hörmətli xanımlar və cənablar. Qara Qarayev adına Azərbaycan Dövlət Kamera Orkestrinin konsertinə başlayıram. Bədii rəhbər və baş dirijor Azərbaycan Respublikasının xalq artisti Fəxrəddin Kərimov. Franz Schubert, Uvertüra, Dominor, Opus 8. Thank you.
Thank you.
Wolfgang Amadei Mozart, fleyta və orkestr üçün bir nömrəli konsert, sol majör, solist Nicat Məmmədov. Thank you.
Thank you.
Thank you.
Thank you.